Məktəbə qədər təhsillə bağlı yeni hədəflər müəyyənləşir. Müəllimlərin qarşısına ali təhsillə bağlı tələblərin qoyulması təqdirə layiq addım kimi qiymətləndirilir. Baxmayaraq ki, tələblər hələlik təklif kimi irəli sürülüb. Ailə təhsil olsa əlbəttə yaxşı olar. Uşaq çox vaxtı evdən, çox vaxt bağçada olur. Bu elədir ki, istər-istəməz bundan oxusa, qanun da biləcək, qaydanı da biləcək və uşaqla rəftarlığını da biləcək. Ailə savadlı olsunlar, müəllimlər bağçada da. Müəllimlərin psixologiyasını əslində yoxlayıb götürsələr yaxşıdır mənim fikrimcə. Bağçalarda ali təhsili müəllimlərin, ümumiyyətlə pedaqoji təhsilinin olması çox vacibdir ki, uşaqların düzgün tərbiyəsi də əsas bağçadan yaranır. Çünki 3-5 yaş aralığında təhsil uşaqlar üçün ən vacib təhsillərdən. Hazırda bağçalarda fəaliyyət göstərənlərin çoxu qeyri-ixtisas fənn müəllimləridir. Ekspertlərin fikrincə, belə təhsil müəssisələri ilə bağlı problemlərin çox olması da elə bu səbəbdən qaynaqlanır. Müvafiq olaraq qeyri-ixtisas fənn müəllimləri, eyni zamanda ümumiyyətlə pedagoji fəaliyyəti olmayan şəxslər bağça təhsilinə cəlb olunmuşdu və nəticə itibarilə görürdük ki, bağçalarda hansı acınzarlı vəziyyətlər formalaşırdı. Məktəb qədər təhsil pilləsində daha çox bilik və bacarıqları yüksək olan kadrları işlə təmin etmək və onların övladlarımıza təhsil verməsini təmin etmək təbii ki, zərurəti var. Adətən humanist yanaşırıq biz bəzən məsələlərə, nə üçün müəllimlər kənarda qaldı, nə üçün bura qədər işləyirdi, 5 illik, 10 illik təcrübəsi var, onlar niyə görə çıxarılır? Əlbəttə, heç kəs istəməz ki, onun övladına dərs deyən hər hansı bir müəllim qeyri-ixtisas sahibi olsun. Elçin Əfəndi deyir ki, bağçada işləmək üçün yalnız ali təhsil kifayət etmir, ixtisas da burada vacib sayılır. Məsələn, qeyri-ixtisas fənnidə Azərbaycan Dövlət müəllimi və yaxud da riyaziyyat müəllimidirsə və yaxud da ümumiyyətlə qeyri-pedagoji bir ixtisas sahibidirsə, artıq həmin şəxslər müvafiq olaraq işdən kənarlaşdırılacaq. Artıq Elm və Təhsil Nazirliyi tərəfindən müvafiq olaraq təhsil haqqında qanunvericilikdə, eyni zamanda müvafiq hüquqi normativ aktlarda öz əksini tapan bağça təhsilinin istiqamətində tərbiyəçi müəllim funksiyasını yerinə yetirən şəxslər, orta ixtisas təhsil müəssisələrini bitirən, eyni zamanda ali təhsil müəssisələrini bitirən məktəbəqədər təlim-tərbiyə ixtisas sahibləridir ki, məhz bu şəxslər bağça istiqamətində təhsil verə bilərlər. Bəzi xarici ölkələrdə bağça müəllimi kimi nəinki bakalavr, hətta magistratura dərəcəsi olan şəxslər işə qəbul edilirlər. Səbinə Həsənova, Royal Muğanoğlu, Südabə Sabirqızı, Ayır və Xəbər.